Bugün Bakı Dövlət Universitetinin 2 saylı yataqxanasında zəhərlənmə hadisəsi baş verib. Məlumata görə həkimlər Mətbuat küçəsi 36 ünvanına çatdıqda otaqda huşsuz vəziyyətdə 3 tələbə qız aşkarlayıblar. Huşsuz vəziyyətdə tapılan qızların ağızlarından qan gəlib. Zəhərlənməsi ehtimal edilən qızlardan biri artıq dünyasını dəyişib, ikisi isə kritik vəziyyətdədir. Onlar təcili tibbi yardım avtomobili ilə 1 saylı kliniki tibbi mərkəzə çatdırılıblar. 20-22 yaş arası olan qızların vəziyyəti ağırdır. Səhiyyə Nazirliyindən məlumat təsdiqlənib, qeyd edək ki, 2 tələbənin müalicəsi davam etdirilir.